Əkin sahələrində suvarılmanın intensiv aparılması üçün yeni beton üzlüklü kanallar çəkilir. Bu işlər Zaqatalada da davam etdirilir. Zaqatala Suvarma Sistemləri İdarəsi tərəfindən hər il yeni beton üzlüklü suvarma kanallar inşa olunur, köhnələri təmir edilir, torpaq kanallar isə lildən təmizlənir. Hazırda rayonun Tala kəndi ərazisində suvarma kanalının betonlanma işi görülür. Talaçaydan suyunu götürən kanalın ümumi uzunluğu 5 kilometre yaxındır. Kanal vasitəsilə 300 min hektar torpaq sahəsi suvarılacaq. Zaqatala rayonunda 15.560 hektar suvarılan torpaq sahələri mövcuddur. İdarəmizin əsas vəzifələrindən biri rayon ərazisində olan suvarılan torpaqların su təminatla təmin etməkdən ibarətdir. Yəni 980 min kubmetr bir çay yataqlarının təmizlənməsi iş aparmışıq. Biz hal-hazırda Muxax çayında, deməli Zaqatala rayonu arasında keçən Muxax çayında təmizləmə işləri aparırıq. Deməli bu çay altında bizim 3550 hektar suvarılan torpaq sahəsi var. Ən çox suvarılan torpaq sahəsi Muxax çayı altındadır. Bu il Zaqatalada 320 min kubmetr suvarma kanalı lildən və kölköstan təmizlənib. Həmin işlərlə paralel olaraq çay yataqlarının da təmizlənməsi davam edir. Əvvəlki illərdə Zaqatala rayonunda əkin sahələrinin suvarılmasında çətinlik olurdu. Fermerlər əkin sahələrini fasilələrlə suvarırdılar. Bundan başqa torpaq kanallarla gələn suyun da 30-40% itkiyə məruz qalırdı. İndi isə görülən işlər fonunda vəziyyət fərqlidir. Çox çətinlik çəkirdik. Çox çətinlik. Su gəlib çatmıydı vaxtında. Çatmırdı. Çatmadığına görə də itki verirdi də yolda. Çayda itki verirdi. Amma indiki bu vaxtda çox yaxşıdır. Bu kanal çəkmək, kanal beton tökmək əladır bu saat. Böyük Qafqaz Sıra dağlarının cənub ətəyində yerləşən Zaqatala rayonu ərazisindən irili xırdalı 7 çay keçir. Bu çaylar yaz və payız aylarında ciddi fəsadlar törədir. Əkin sahələrinə və yaşayış məntəqələrinə təhlükə yaradan çayların qarşısını almaq üçün həmin ərazilərdə texnikalar vasitəsilə məcra təmizləmə işləri görülür. Bugünə qədər isə 980 min kubmetr çay yatağı təmizlənib. Suvagil kəndinin mühafizəsini təmin etmək üçün 760 daş beton bənd salınıb. Dağ çaylarının qarşısını alan ən böyük qüvvə isə əlbəttə ki, dayanıqlı bəndlərdir. Zaqatalada 42 kilometr sahil mühafizə bəndləri mövcuddur. Onların 20 kilometrə yaxını Muxax çayındadır. 2020-ci ildə, deməli, əvvəlki illərə nisbətən rayon ərazisində bənd tikintiləri çox görülür. Belə ki, deməli, Kafiyə çayında 100 vaqonometr. Çox təhlükə, kənd üçün təhlükə yaranan bir hissəydi. Sonra bu Muxax çayında olduğumuz Muxax çayında deməli, Gözbaraq Mamrıq ərazilərində təhlükəli yer var. Orada 100 vaqonometr vurulub. Və biz bayaq çəkilişini elədiyimiz şəhər ərazisində, Zilvan çayında 450 vaqonometr. Yəni, ümumiyyətlə 650 vaqonometr bu illəri rayon ərazisində bənd tikintisi. Bu çox böyük rəqəmdir əslində. Zaqatala Suvarma Sistemləri İdarəsi tərəfindən 2021-ci ildə əkin sahələrinin suvarılması üçün hazırlıq işləri artıq yekunlaşmaq üzrədir. Yaz fəslində dağ çaylarında baş verə biləcək sel təhlükəsinin qarşısının alınması üçün görülən qabaqlayıcı tədbirlər isə tamamlanıb.